Sual. Mən nişanlıyam, lakin bir oğlan dostum var və mən onunla təkcə dostluq çərçivəsində danışıram. Nişanlımın bundan xəbəri yoxdur. Bu nə dərəcədə düzgündür? Cavab. Biz buna dostluq deyil, belə bir şey olmaz. Gözəl münasibət bəsləmək deyə bilərik. Qadın və kişi arasındakı münasibətlərdə isə aşağıdakı qaydalara riayət edilməlidir. 1. Aradakı danışıqlarda müstəhcən pis söhbətlər edilməməlidir. 2. Əgər nişanlınız ya da əriniz buna razılıq vermirsə və aranızda hüzursuzluq baş göstərəcəksə, o zaman bu münasibəti sonlandırmalısınız. 3. Danışıq ya da ünsiyyət tənha və qapalı yerlərdə olmayacaqdır. Bu qaydalara riayət edildiyi təqdirdə qadınlar kişi xeylağı ilə yaxşı münasibətlərini davam etdirə bilərlər. Mənbə: müsəlmanlar.com saytından.